Videonu izlemeden önce kanala abone olmayı ve videonu beğenmeyi unutmayın. Düşmən Tovuz ve Kerebeyi ateşe tuttu. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində ateşkəs rejimini 35 dəfə pozub. Qazet Az xəbər verir ki, Ermənistan Respublikası Berd rayonunun Aygepar, Masiskih və Çinari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Əlibəyli, Ağdam, Qoxanəbi, Əsrik, Çırdaxan və Ağbulaq kəndlərində Çəmbərək rayonunun Cil kəndində yerləşən mövqelərdən Gədəbəy rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Xocavənd rayonunun, Qropatkino, Füzuli rayonunun, Horadiz, Cəbrayıl rayonunun, Nüzgər kəndlər yaxınlığında, həmçinin Tərtər və Ağdam rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Türkiyənin Müdafiə Naziri və Baş Qərargah Rəisi Azərbaycana gəlir. Avqustun 12-sində Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar, Baş Qərargah Rəisi, Ordu Generalı Yaşar Gülür, Qoşun Növü Komandanları və digər yüksək rütbəli zabitlər Azərbaycana səfərə gəlir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Türkiyənin geniş tərkibdə hərbi nümayəndə heyəti Azərbaycan-Türkiyə quru qoşunları və hərbi hava qüvvələrinin birgə döyüş atışlı taktiki və taktiki uçuş təlimlərinin yüksək səviyyəli müşahidəçi günü çərçivəsində təlimlərin birinci mərhələsinin son epizodunu izləyəcək. Vətəndaşlar aşağıd xəbər. Milli Məclis uşaq pulu ilə bağlı hərəkətə keçdi. İşçi qrup yaratıldı. Milli Məclisin rəhbərliyi səviyyəsində uşaq pulu ilə bağlı işçi qrup yaradılıb. Bunu reporta açıqlamasında Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədir müavini Tahir Kərimli deyib. Deputat bildirib ki, parlamentin pay sesiyasında xüsusi komitədə uşaq pulu məsələsi müzakirə olunacaq. Məni də həmin işçi qrupun işində iştirak etməyə dəvət ediblər. Hesab edirəm ki, uşaq pulu çox vacib məsələdir. İcra başçısı onun əmlakından yazan hüquqşünası həbs etdirir. Balakən rayon icra hakimiyyətinin başçısı İslam Rızayev bu rayonun sakini hüquqşünas Fərid Qəribovu həbs elətdirmək istəyir. Səbəb isə hüquqşünasın bu icra başçısının sərvəti oğlunun maaşına, adekvat olmayan bahalı maaşını, həmçinin rayonda əhalinin susuzluqdan əziyyət çəkməsi, torpaqlarının əllərindən alınması, Balakəndə abadlaşdırmaya ayrılan büdcə vəsaitlərinin yeyintisi və s. haqda yazdıqlarıdır. Qaynar info bizim yol infoya istinadən xəbər verir ki, 31 yaşlı Fərid Qəribov həmin yazıları iyulun 24-də Facebook hesabından paylaşıb. Buna görə də icra başçısı onun haqqında xüsusi ittiham qaydasında iddia qaldırıb. Hüquqşünasın Cinayət Məcəlləsinin 147 böhtan və 148-ci təhqir maddələrlə cəzalandırılmasını tələb edir. Avqustun 11-də Balakən rayon məhkəməsində hakim Zamin Talıbovun sədrliyi ilə bu iş üzrə məhkəmənin hazırlıq iclası keçirilib. İcra başçısı iddia ərizəsində yazıb ki, onun harın həyat tərzi sürməsi, büdcə vəsaitlərinin mənimsənilməsi və s. haqda yazılanlar şər böhtandır. Fərid Qəribov isə deyir ki, o icra başçısını nə təhqir edib, nə də böhtan atıb. Rızayevin Balakənin icra başçısı olduğu 9 il ərzindəki fəaliyyətini təhlil edib. O açıqlamasında bildirib ki, sosial mediada icra başçısı haqqında paylaşımından sonra Balakən rayon polis şöbəsinə çağırılıb. Orada kobud rəftarla üzləşib. Həmçinin telefonuna müdaxilə edilərək icra başçısı haqqında tənqidi statusu pozublar. Mənə deyirdilər ki, müxalifətçilik edirsən. Dedim ki, birincisi, müxalifətçi də adamdır, bu nə yanaşmadır. İkincisi, mən yeni Azərbaycan partiyasının üzvüyəm. Deyirdilər ki, icra başçısını təhqir eləmişsən. Cavab verdim ki, təhqir yox, tənqid eləmişəm. Fərid Qəribov bildirir ki, bunun ardınca atasını da 42 il çalışdığı işindən uzaqlaşdırıblar. Onun sözlərinə görə atası Qarabağ müharibəsinin iştirakçısı olub. Nə bunu, nə pandemiya dövrünü, nə də təqaüdə çıxmasına cəmi 11 ay qalmasını nəzərə almadan atasını ərizə yazmağa məcbur edib, işdən çıxarıblar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə çağırıb, işdən çıxarıblar. Atam Prezident Administrasiyasına, Əmək və Əhalinin Sosial Müdafiə Nazirinə və digər dövlət orqanlarına şikayət edib. Daxili İşlər Nazirliyi Fərid Qəribovun Balakən rayon polis şöbəsində qovud rəftara məruz qalması haqda deyilənləri təksib edib. Dünən banditi ilə bağlı fotosu yayılan şəxs danışdı. Xəbər verdiyimiz kimi, dünən sosial şəbəkələrdə banditi ildə insanlara işgəncə verilməsini əks etdirdiyi iddia olunan fotolar yayılmışdı. Unikal Ord polisi işlədiyi bildirilən Elnur Qasımovla əlaqə yaradaraq məsələnin təfərrüatını öyrənib. Mən özüm taksi sürücüsüyəm, polisə heç bir əlaqəm yoxdur. Dünəndən aləm deyib bir-birinə, bütün qohum məqrəba mənim üstümə düşüb. Şəkimi hansı şərəfsiz yayıb bilmirəm. Mən hüquq mühafizə orqanlarına və məhkəməyə şikayət etməyə gedirəm.
Polisə heç vaxt əlaqəm olmayıb, hazırda da yoxdur. Mən sıravi vətəndaşam, ailəmi güclə dolandıran bir şəxsəm. Mənim şəklimi yayaraq polisə adımı hallandırmaq yol verilməzdi. Mənə və ailəmə böyük təhqirdir. Mən o şəkilləri yayanları tapacağım. Digər fotolarda olan şəxsləri də tanımıram. Azərbaycanın Belarus seçimi demokratiyanı yoxsa Lukaşenkonu dəstəkləməli? Məsələyə demokratiya prinsipindən yanaşsaq, Belarusdakı prezident seçkiləri ədalətli keçirilməyib. Bu fikirləri yenicə az açıqlamasında Azərbaycanın Belarusda keçirilmiş prezident seçkilərindən sonra yaranmış situasiyada müxalifəti, yoxsa Aleksandr Lukaşenkonu dəstəkləməsinin vacibliyinə toxunan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib, Sərdar Cəlaloğlunun fikrincə, mövcud vəziyyətdə demokratiya oyununa alıd olaraq Lukaşenkoya qarşı çıxmaq Azərbaycanın maraqlarına uyğun deyil. Belarusda seçki başlamazdan əvvəl Rusiyanın törətdiyi təxribatları, Wagner qrupunun oraya göndərilməsini və Lukaşenkanın Putinə qarşı müqavimətini nəzərə alsaq, onda da deməliyik ki, Lukaşenkanın hakimiyyəti əlində saxlaması yaxşıdır. Bundan sonra Lukaşenko Rusiyanın siyasətinə qarşı daha möhkəm dayanacaq. Biz Rusiyaya qarşı ciddi cəbhə yaradan bütün qüvvələri dəstəkləməliyik. Demokratiya oyununu önə çəkərək strateji məsələləri çox da göz ardı etməməliyik. Unutmayaq ki, demokratiya heç də hər zaman faydalı olmur. Bir çox ölkələrin taleyində gördük ki, demokratiya oyunu xalqların, millətlərin, dövlətlərin məhvinə gətirib çıxarıb. Belarus müstəqillik dönəmində də sovet sistemini olduğu kimi saxlayıb. Biz orada Avropa standartlarına uyğun demokratiya gözləyə bilmərik. Bizi maraqlandıran Belarusun Rusiyaya münasibətinin bundan sonra necə olacaqıdır. Lukaşenko açıq-aşkar Rusiyanın Belarusun düşməni olduğunu bəyan etdi. Buna qarşı da Rusiya ilə Ukrayna arasında müəyyən müqavilələr bağlandı. Azərbaycanda şadlıq evləri və restoranlar ləğv edilsin yerində. Alimdən maraqlı təklif. Son illər Azərbaycanda toy biznesindəki ifrat təmtərağın qarşısını pandemiya tənzimləyib. Doğrudur, bu toy mərasimlərinin keçirilməməsi bu sektordan böyük gəlir götürən bəzi iş adamlarının narazılığına səbəb olub. Amma nəzərə almaq lazımdır ki, gəlir yeri toy biznesindən asılı olan 10 minlərlə insan var. Ərzaq məhsulları, spirtli içkilər biznesi, musiqiçi gözəllik salonları biznesi, geyim icarəsi, taksi gül biznesi və s. Bugün adı çəkilən biznes sektorunda çalışan 10 minlərlə vətəndaş düşdükləri mövcud vəziyyətdən şikayətçidirlər. Ölkədə bu qədər insanın yalnız toy biznesindən asılı olması ürək açan deyil. Etiraf edək ki, inkişaf etmiş və etməkdə olan ölkələrdə toy biznesindən asılılıq Azərbaycandakı səviyyədə deyil. Bu zaman ortaya sözü gedən biznesin ləğvi, əvəzinə istehsalat və sənaye müəssisələri yaradılması zərurəti çıxır. Maraqlıdır, restoran biznesinin yerinə Azərbaycan cəmiyyəti üçün faydalı olan hansı biznes növü tuta bilər? AS Avropa Birliyi Akkomun xəbərinə görə fəlsəfə doktoru, sosiolog Ağa Səlim Həsənov teleqrafçıma bildirib ki, Azərbaycanda islahatların vacib olduğu sahələrdən biri də toy və yas mərasimləri ilə bağlıdır. Hər iki sahə əsasən oligarxların əlində cəmləşib. Artıq israfçılıq nəticə itibarilə vətəndaşın zərərinə olan bir biznes növüdür. Buradan qazanan ancaq restoran və yas mərasimləri evlərinin sahibləridir. Müasir qərb ölkələri ilə Azərbaycanı müqayisə etsək qeyd etməliyəm ki, ölkəmizdə bununla bağlı acınacaqlı durum var. Hansısa güclər xalqın bu tələbatı üzərində manipulyasiya edərək böyük biznes şəbəkəsini qura bilib. Cəmiyyət səviyyəsində kimsə başqasından geri qalmamaq yarışına çıxır. Vətəndaşlar hətta bankdan kredit götürərək həmin şadlıq saraylarında böyük sayda insanı əhatə edən məclislər təşkil edirlər. Bunu toy biznesinin vətəndaşlar üçün neqativ nəticələrinə misal olaraq göstərilə bilərik. Sosioloq hesab edir ki, bugün Azərbaycanda toy və yas mərasimlərinin keçirilməsində pandemiya dövrünün müsbət nəticəsi olub. İllərdir ki, inzibati resurslarla qarşına ala bilmədiyimiz toy mərasimləri pandemiyanın diktə etdiyi şərtlər nəticəsində öz məzmununu və formasını dəyişməkdədir. Düşünmürəm ki, pandemiya dövrü bitən kimi proses əvvəlki ənənəvi qaydalarına eyni ilə qayıdacaqdır. Əlbəttə ki, çox ciddi dəyişikliklər proqnozlaşdırıram. Ağa Səlim Həsənov təklif edir ki, böyük əraziləri əhatə edən restoran və yas mərasimi zallarının yerində istehsal müəssisələrinin açılması məqsədə uyğun olar. Məlum məsələdir ki, bir ülkənin inkişafı orta təbəqənin formalaşması ilə ölçülür. İstehsalı zəif olan ölkə elementar məhsulları xüsusən Çindən, Türkiyədən idxal edir. Olmazmı ki, həmin şadlıq saraylarının binalarında Azərbaycanda istehsal müəssisələri olsun? Tutaq ki, sahibkar toy biznesini düşünərək orada öz işlərini həyata keçirirdi. Bugün həmin şadlıq sarayının binasında tikiş evi və ya qadın kişi geyimlərini istehsal edən müəssisə açmaq mümkündür. Hazırda Azərbaycana yüngül sənaye məhsulları əsasən xarici ölkələrdən idxal olunub. Məgər bu şadlıq saraylarının binasında bir corab fabriki açmaq olmazmı?
yaxud da istehsalı üçün çox da böyük texnoloji avadanlıqlar tələb olmayan sahələr var ki, həmin şadlıq saraylarının binalarında quraşdırıb istehsal həyata keçirmək olar. Mütəxəssis istehsalın restoran biznesindən fərqinin çox böyük olduğuna diqqət çəkib. İlk növbədə istehsalçı ölkə xarici ölkələrin tələbatlardan doğan asılılığı aradan qaldırır. Yəni, yerli məhsul ortaya çıxır. İkinci, istehsal prosesinə minlərlə işçi cəlb olunur. Bundan əlavə, istehsalın səviyyəsi artdıqca dövlət vergi ödəmələrinin səviyyəsi də qalxır. Bununla da elementar məhsullar üçün xarici ölkələrə üz tutan sahibkarlar yerli fabrik və ya zavodların məhsullarını almaqla xeyri vətənə verə bilərlər. Düşüncələri dəyişmək və istehsala yönəlmək lazımdır. Toy biznesindən milyonlar əldə etmiş oliqarxların əlində istehsal müəssisələri qurmaq çox asan bir işdir. Ağa Səlim Həsənova görə orta təbəqəsi inkişaf etməmiş ölkə zəif ölkə hesab olunur. Orta təbəqənin formalaşması isə birbaşa sahibkarlıq fəaliyyətindən və istehsaldan asılıdır. İstehsalçı ölkə və ya toplum həmişə diktə edən tərəf olur. Çünki əlində hər hansı bir məhsulu və ya brendi var və o, müasir bazar iqtisadiyyatı şəraitində öz məhsulu ilə bazarda diktə edib. Amma istehlakçı cəmiyyət adətən asılıdır. Qlobal iqtisadi böhran baş verəcək və yaxud da valyutaların məzənnəsində dəyişmələr baş verəcək. Nəticədə həmin ölkə vətəndaşları yaranmış vəziyyətdən əziyyət çəkəcəklər. Beynəlxalq ticarət dövriyyəsində əsas işlənən xarici valyuta dollardır. Buna görə dollarda asılılıq həmişə risk yaradan amildir. Yerli istehsal olanda dollardan asılılıq da minimum səviyyəyə inir.